Şirvanın güneyi müstəqil olacaq. Ərdəbil, Urmiya, Təbriz, Həmədan, Ərak, onlar hamısı Azərbaycanın güneyidir. İsarət altındadır. Azərbaycanın güneyi azad olacaq. Güney Azərbaycan Türk Cumhuriyyəti olacaq. Tehran rejimi bunu bilir. Oradakı gənclərimizin niyyətini bilir. Qorxusu ondandır. Azərbaycan dövlətinə də hesab edə bilməyəcək. Azərbaycan dövləti yaşayacaq. Bütün Azərbaycan yaranacaq. Türk qardaşlığı yaşayacaq. Biz ümmət görürük. Onlar ümməti də aldadıblar. Onlar ərəb millətinə də qarşıdırlar. Onlar dini istismar edirlər. Bu mallacıqlar hamıya yalan deyirlər. Dünyanı təhlükə ilə qarşı-qarşıya qoyublar. Qonşu ölkələrin hamısını terrorist ilə çulqalandırıblar. Azərbaycanda bu işi yapa bilmirlər. Ona görə ki, Azərbaycan dövləti güclüdür. Ona bir heç bir iş edə bilməyəcəklər. Azərbaycan dövlətinin gücü onun demokrasisindadır, onun azadlığındadır. İnsanlar burada azaddılar. Azərbaycan inkişaf edir. Azərbaycanın güneyi də müstəqil olacaq, dünyaya qavuşacaq. Azərbaycanın güneyində işkənciyə məruz qalan qardaşlarımız, bacılarımız da azad olacaq. Tehran rejimi də inciməsin. Ömrünün az qalan vaxtında da onu görəcək. Azərbaycanın güclənməsi, var olması necə gördü? Güneyin də istiqlalını görəcək. Yaşasın Azərbaycan dövləti. Yaşasın Türk dünyası. Yaşasın Güney Azərbaycan Türk Cumhuriyyəti. Yaşasın Azərbaycan. Yaşasın. Arxasında Azərbaycan Respublikasının inkişafını görməzliyindən gələn bir Azərbaycan nifrəti gəlir. Dayanıb Azərbaycanı bu inkişaf yolundan saxlamaq və İranda yaşayan 35 milyonluq Azərbaycan xalqının tələblərini göz yummaq istəyir. Azərbaycan bugün müstəqil dövlətlərdir. Biliyordu, xalqın yalnız 10 milyonu özünə dövlət qurub və bu dövlət dünyada getdikcə böyüyür, inkişaf edir. Bu inkişaf istər-istəməz Güney Azərbaycanında 35 milyon xalqın da öz tələblərini haqq etməsinə, tələb etməsinə gətirib çıxaracaq. Təbrizdə piketlərin keçirilməsi ilə İran cümhuriyyəti belə bir təsəvvür yaratmaq istəyir ki, Güney Azərbaycanında Kuzey Azərbaycana qarşı etiraz mitingləri keçirilir. Xalqın iki parçasını bir-birindən soyutmaq cəhdidir. Amma Təbrizin ruhu həmişə diridir, həmişə böyüdür. Təbrizdə heç vaxt Kuzey Azərbaycana qarşı belə tədbir keçirilə bilməz. Bu adamlar mülkü geyimli İran ajanlarıdır. Bu ajanları bizim xalqa qarşı qoymaqla İran öz mənfur siyasətini bir daha göstərir. Ermənistənə yardım edən, terrorist işğalçı Ermənistənə yardım edən, Azərbaycanın hüquqlarını tanımayan, öz din qardaşlarının hüququnu tanımayan bir dövlətin İslam dövləti adlandırmağa haqqı yox. Çox sağ olun. Yeah!
Müslümanları adlandırıp Allahsızlık edenlere ağır olsun. Ağır olsun. Ağır olsun. Amin. Hürmetli mektup mahalleleri, bugün bir daha İranlı devletin açılışı sefirliğinin karşısına toplaşmışız. Bilirsiniz ki son zamanlar komşumuz sayılan Müslüman dediğimiz dünyada İslam'ın zart sözünü ilan eden bu İran devleti devletimize karşı, halkımıza karşı böhtan kampanyasını, tahribat kampanyasını, haksız, adaletsiz kara yakma kampanyasını devam ettirmektedir. Azerbaycan'ın günü günden kudretlenmesi İran'ı hazmettirebilmir. Buna göre de İran devletimize, halkımıza karşı tahribatla, kara yakmayla meşguldur. Bu maksatla bugün bu etiraz aksiyasını teşkil etmişim. Çıkışsız sözü Beynihal Diyaspor Merkezi Sədri İsmail Ağayev'e verilir. Değerli dostlar, İran rejimine, Molla rejimine karşı olan münasibet bu plakatlarda özlerini gösterir. An olsun bunlara! An olsun! Azerbaycan'ın 35 milyonun artık ahalisinin, halkının hakkını, hukukunu taptalayandan sonra Azerbaycan'a kara yakmalar hediye etmek bunlara azdı. Ar olsun bunlara. Ar olsun. Ermenilere kucak açan, Ermenileri kucaklayan, Ermenilerin kucağında oturanlar ar olsun bunlara. Ar olsun. Ne istiyorlar bunlar? 35 milyonun artık Türk'ün kanını sormuşsun, canını alırsın, uşaklarını öldürürsün. Ar olsun size. Ar olsun. Bir daha da bayan eleri ki Azerbaycan Türklerine karşı, Azerbaycan devletine karşı hakaretinizden el çekin. Eks takdirde sizin dilimizden danışacağız. Sizin yarattığımız bu teşkilatlar, terör teşkilatlarından biz korkabilmeliyiz. Günde öldürseniz de, assanız da biz Türk'ü dönen değiliz. Dilimizden, medeniyetimizden, elmimizden siz bizi döndürebilmezsiniz. Fakat siz çökeceksiniz, 35 milyon Azerbaycan Türk'ünün hakkı orada tanınacaktır. Eşk olsun Azerbaycan Türklerine. Bizim sözümüz bugün təqdim olunan bəyanatlarda yazılıb. Biz İran İslam Cumhuriyyətində yaşayan 70 milyondan artıq insanlarla dostuq, qardaşıq, böyük bir tarixi yol keçmişik. Bizim o xalqa iddiamız yoxdur. Bizim iddiamız bugün İranı idarə edən və İranı bütün dünyanın gözünün qarşısında eybəcər bir şəkilə salan, İranda orta əsrlər cəhalətini davam elətdirən, İranda insanlara ağla gəlməz zülm eləyən, İslam adına əslində fars şovnist siyasətini yürüdən bir hakimiyyətə qarşıdır. O hakimiyyət bugün Təbrizdə, Azərbaycanın ürəyində, Azərbaycanın qədim paytaxtında, tarixi paytaxtında bizim səfirlik konsulumuzun qarşısında piketlər keçirməklə belə bir təsəvvür yaratmaya çalışırlar ki, güya Güney Azərbaycanda, Kuzey Azərbaycanda gedən siyasətə, Kuzey Azərbaycanda Azərbaycanın bir dövlət kimi yürütdüyü, getdiyi yola etiraz var. Təbii ki, Azərbaycanın öz problemləri var və bu problemləri özü həll edir. Amma Təbrizlə Bakının arasına girən, ətirən dırnağın arasına girən kimidir, çürüyüb çıxacaq. Təbriz-Bakı qardaşlıqdır, heç kim poza bilməz. Güney-Kuzey birliyini heç kim poza bilməz. Azərbaycanı sərhəd ayırıb, amma ruhu ayrılmayıb. Azərbaycanı siyasət ayrılıb, amma tarix ayıra bilməz. Azərbaycanın coğrafiyasında müəyyən sərhədlər, xəttlər yarana bilər, amma ürəyində heç vaxt
ayrılık yaranmaz ve yaranmayacak. Ona göre de Azerbaycan birdi. Tebriz, Bakı birdi. Millet olarak biz birik. Bu birliği pozanlara ar olsun. Bu birliği pozmak isteyenlere ar olsun. Bugün İran rejimi bizim düşmanımız olan, özü ya adını İslam Cumhuriyeti koyan bir devletin başında dayananlar, Hristiyan ve terörçü Ermenistan'a yardım edirlər. O Ermenistan ki bugün Azerbaycan'ın 20% torpağını işgal edib. O 20% yaşayan İslam etiqadına bağlı Müslüman əhalidir. O əhalinin daşında deməli evini, eşiğini Ermenilerle bir yerde Fars rejiminin gönderdiği adamlar dağıdıblar. Onların da əli Fars'da Ermenilerin əliyle bir yerde qana batıb. Bugün Ermeniye el veren, ona qucaq açan Əhmədi Necatın özü de onun kimi elə terrorçunun bizidir. Ar olsun onlara. Biz sözümüzü buradan bir daha deyirik. İran kulağını açıp eşitsin. 35 milyon bir xalq. Bu deyək ki, daha turgun deyil. Bunu da bilməzsən. Bunu məhdəliyə bilməzsən. Bunu dilini əlindən ala bilməzsən. Bunu yeryüzündən silə bilməzsən. Azərbaycan var. Fars olmayanda da vardı. Türk Fars olmayanda da vardı. Bugün de var. Sabah da olacak. Yaşasın Azerbaycan. Yaşasın bütün Azerbaycan. Azerbaycan var olsun. Azerbaycan var olsun. İran bilsin ki bir mahnı müsabakasını hazmedebilmir. Onun derdi beynəlxalq mahnı müsabiqəsi yerdən işin deyil. Onun derdi müstəqil, qüdrətli Azərbaycan dövlətidir. Bu dərddə İran axırda çıxacaq, onu bilin. Əziz dostlar, Azərbaycan Təbriz bir olsun. Aksiyanın qatlanmasını oxumaq üçün sözü Bak Sadr Mavini Emin Xəzərə verirəm. Raketalar söz, başımıza 20-si yanvarda. Yomuşdu. Son zamanlar İran İslam Respublikasının bir sıra rəsmi dairələri tərəfindən Azərbaycan dövlətinə qarşı açıq şəkildə təxribat aparılmaqdadır. Təəssüflə qeyd edirik ki, özünü Azərbaycanın dostu kimi təqdim etməyə çalışan İran dövləti İslam dəyərlərini qorumaq adı altında beynəlxalq hüququn prinsiplərinə, qonşuluq və dostluq əlaqələrinə zidd bəyanatları verməkdən çəkinmir və Azərbaycana qarşı qara yaxma kampaniyası aparmaqdadır. Azərbaycan Respublikasının beynəlxalq aləmdə qazanmaqda olduğu nüfuz dövlət quruculuğu istiqamətində əldə etdiyi nailiyyətlər nə yazıq ki, İranı narahat etməkdədir. Dünyada yaşayan 60 milyonluq Azərbaycan türkünün müstəqil dövləti olan Azərbaycan Respublikasının varlığını İran bugün də həzm edə bilməməkdədir. Acı duyğularla xatırlamaq istəyir ki, özünü İslamın qoruyucusu kimi müsəlman dünyasını təqdim etmək istəyən İran, Azərbaycan torpaqlarının %20-sini işğal etmiş, 30 mindən çox müsəlmanı qətl etmiş Azərbaycan Ermənistanla strategiya, ortaqlıq əlaqələri vurmaqdan çəkinmir. İran, təcavüzkar Ermənistanla bütün sahələrdə sıx əlaqə qurmaq, işğalçı dövlətə hər barədə dəstək verməkdədir. Azərbaycanda dini etiqad azadlığının pozulduğunu iddia edən İran nədənsə Ermənistan tərəfindən işğal olunmuş məsidlərin, dini məbədlərin dağıdılması haqqında danışmaq belə istəmir. Eyni zamanda İran 35 milyonluq Azərbaycan türkünün hüquqlarının tapdalayaraq ana dilində təhsil almaq, milli mədəniyyətləri və adət-ənənələri yaşatmaq hüququndan məhrum etmişdir. Bütün bunları qeyd edərək, aksiya iştirakçıları İran tərəfindən aşağıdakıları tələb edir. 1. Azərbaycan dövlətinə, onun milli atributlarına qarşı həyata keçirdiyi təxribat və qarayaxma kampaniyasına son qoyulsun. 2. İşğalçı Ermənistana yardımı dayandırılsın. 3. İranda yaşayan Azərbaycan türklərinin dil və mədəniyyət hüquqları təmin olunsun. 4. Həbs olunmuş güneyli fəallar azadlığa buraxılsın. Dünya Azərbaycanları Kongresi, Beynəlxalq Diaspor Mərkəzi, Azərbaycan Vətən Müharibəsi Veteranları Birliyi. Eşk olsun! Eşk olsun! Eşk olsun! Əziz dostlar, İran bilsin ki, bu aksiya son deyil. Əgər İranda Azərbaycana qarşı təxribatlar davam edərsə, bu ölkə öz
yaşanmış. Burada da yani. Bunları gör. Bunları vermeli. Bunları vermeli. Tamam.